Müğənni Mir Yusif'dən xoşbəxtlik dolu etiraf. Çox düşərli ildir. Məşhurun həyatında baş verən o hadisə. Çox məsuliyyətli və çox gözəl bir haldır. Mir Yusif'in üzünü güldürən, ona dünyaları bəxş edən həyat yoldaşı Nərgiz xanım oldu. Bir oğul və bir qız atası olan məşhur ikinci oğlunu qucağına aldı. Üçüncü dəfə ata olmaq çox məsuliyyətli və çox gözəl bir haldır. Ay maşallah, de görək körpə necədir? Çox yaxşıdır, sağ olun. Deyə bilmirəm ki, salam deyir. Hələ yaşı gəlib çatmayıb, amma yaxşıdır maşallah, hər şey yaxşıdır. Hər şey qaydasındadır. Şirinim, şəkərim mənim. Körpəyə Mircahid adını vermək isə... Mircahid elə yoldaşımdan bir yerdə fikirləşdi bu ad. İndi Mircahid öz beşiyində mışıl-mışıl yatır. Onun qayğısına isə anası qalır. Ən böyük məsuliyyət, yəni bu tərbiyə məsuliyyəti mənim yoldaşım öz boynuna götürüb. Uşaqların qabında olan bütün xüsusiyyətlər, yəni 50% genetikadan asılıdır, 50% isə mühitdən asılıdır. Genetika maşallah gördüyünüz kimi yaxşıdır. Canım mısın sən, benim misin, hər şeyim misin sən, hoş gəldin mələk, sefalar getirdin. Ata Mir Yusif'in isə bu aralar başı yaman qarışıqdır. Heç başını qaşımağa belə vaxt tapmır desək, yerinə düşər. Konsertə tam hazıram. Məşhur tezliklə ölkənin əsas səhnəsində tüğyan edəcək. Konsertlə bağlı bütün xəbərləri Xəzər mağazində izləyin. Bye bye. Özü də bir gün yox, iki gün yox, üç gün ard-arda. Xəzər mediası informasiya dəstəyidir mənim konsertimdə. Sevilən müğənni bu dəfə öz karyerasında ilkə imza atacaq. Heydər Əliyev sarayında, Yaşıl teatrında, Elektra Hall kimi, yəni böyük səhnələrdə biz konsert vermişdik. Vermişdik, yəni bir gün vermişdik, iki gün, amma üç günə hələ gəlib çatmamışdıq. Biletlərin isti çörək kimi tez bazar göydə satılmağı və yaranan tələbat üçüncü günə yol açdı. Biletlər bitib deyə biz komanda şəklində düşündük ki, üçüncü günə ehtiyacımız var bizim. Danış görək, bu üç günlük konsertə necə hazırlaşırsan? 10 il ərzində sənətimə aid olan bütün mahnılar məktub mahnısından tutmuş. Bu yana qədər bütün mahnıların, yəni canlı ifada duya bilərlər. Məşhur özünü və hazırladığı konserti dünya ulduzları ilə bu cür müqayisə elədi. Artıq biz belə bir məqama, belə bir zamana gəlib çatmışıq ki, hansı bir xarici konsertlərə getməyə ehtiyacımız yoxdur bizim bu xalqın, yəni. Odur ki, Mir Yusif sevənlər, elə indi gedib biletinizi almağınız məsləhətdir. Yerlər məhduddur, sonradan bəlkə bir həftədən, iki həftədən sonra doğrudan üçüncü günündə biletlər bitə bilər. Odur ki, ilin ən çox gözlənilən konsertinə geri sayım başladı. Oyna, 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 hər an oyna doyunca, hər şey bizdə, onsuz da bir an oyna doyunca.